İndi senin oğlun bu hayatı ona verebilecek? Bibil əsəbindən heç nə deyə bilmədi. Mən də utandığımdan yerə girdim. Bundan sonra sən adda əmim yoxdur. Mənim üçün işin fərqi yoxdur. Qızınız çox xahiş elədi deyə gəlmişəm. Sürücü ilə görüşəcəkdi. Görən görüşdü yoxsa yox? Hələ də mənim dərdimdən ölürsən, biləsən. Təsdiqləyirsən yoxsa sual verirsən? Müjgan salam. Dedim Nailəni izləmək izləmədim. Amma özü gəldi mənim qabağıma çıxdı. Amma elə çıxıb ki, şoka düşəcəksən. Biz indi evli sayılırıq. Biz elə evliyik. Kamranla boşanmaq üçün ərizə verim. Oldu, nəsə bir şey fikirləşə bildiniz. Əgər hamı razıdırsa, onda mən də razıyam. Şəfqə razıdırsa, mən kəllə razıyam. Neyini Rəşidin atasıyam. Ata Ocağı, 10 fevral, saat 22-də, Xəzərdə.